şəhidlərimizin canlarıyla, qanlarıyla qurularaq bu günlərə gətirdik, ərsəyə gətirə bildik, canı cana, qanı qana qataraq bu günlərə gəlib çıxdıq. Azərbaycan da elədir, deyər Türkiyə Respublikaları da elədir. Çox şəhidlər verdik, çox canlar verdik, qurbanlar verdik. Ona görə də Türk dövlətlərinə bir-birlərinə zəncir kimi bağlanmaları lazımdır və heç ayrılmamaları lazımdır. Göylərdə yüksələn sancaq, bayraq Allahın huzurunda əyilirik ancaq düsturunu. Bütün Türk dövlətləri, Türk təşkilatları özlərinə şuar kimi qəbul etməlidir. Məhməd Əmin Rəsulzadənin ifadə etdiyi kimi, göylərə yüksələn bayraq bir daha enməz. Endirtməyəcək, enməyəcək. Çünki bizi bir-birimizə düşmən etməyə istəyən başqa ölkələr, imperialistlər, müstəmləkəçilər ola bilər. Lakin Türk dövlətlərinin arasında nifaq toxumu səpmək istəyənlər ola bilər. Onları biləcək, onlara qarşı bir olacaq, mübarizə aparacaq.